Cəmi 47 min manata Xırdalan şəhərində çox gözəl bir yerdə iki otaqlı bir həyət evi təqdim edirəm. Belə bir mətbəxi var. Çəkilişi mətbəxdən başladıq. Və görürsüz belə bir gözəl mətbəxi var. Stol, stul rahatlıqla qoyulub oturulur. Elə qonaq otağı kimi bir şey. İki dənə pəncərəsi var. Biri küçəyə baxır, biri öz həyət yanı sahəsinə baxır. Və belə bir koridor sistemidir. Burada belə bir yataq otağı var. Burada belə bir sanitar qovşağı var. Çox münasib bir qiymətdir. Cəmi 47 min manatdır. Burada belə bir qonaq otağı var. Qonaq otağının pəncərəsi də öz həyətinə baxır. Xırdalan şəhərində çox gözəl bir yerdə. 3 nömrəli məktəbə yaxındır. Bax burada isə belə bir həyət yanı sahəsi var. Kombisinə kimi var, quraşdırılıbdır. Gözəl bir xudmani, normal bir həyət evidir. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər sizə təklif edə bilərik. Bizi izləmədə qalın. Bu günə bu qədər. Sağ olun.